Məhkəmələrə ölkədə torpaq satışı və icarəsi barədə xeyli şikayətlər daxil olur. Bir çox vətəndaşlar sənəd əldə etmədən torpaq əldə edib və evini tikib yaxud hasarlayıb. Xeyli hallar var ki, vətəndaş torpağı alıb, amma adına keçirməyib. Əvvəlki sahibi isə bundan sui-istifadə edərək, yaxud digər işbazlarla sövdələşməyə gedərək, həmin torpağı təzədən başqasına satmaq istəyir. Tələb edir ki, tikilən ev sökülsün, ailə uşaq çölə atılsın. Elə hadisələrə şahidlik edirəm ki, 1000-2000 manat haram qazanc müqabilində az yaşlı uşaqları olan ailəni belə çölə atmaq üçün hər cür yaraşmayan hərəkətlərə yol verirlər və bu zaman məhkəmə də bunun iştirakçısı olanda bu çox üzücüdür. Ölkədə təxminən 500 min qanunsuz tikili var. Bunun ən azı 300 mini Bakı şəhərindədir. Əvvəlki belədiyələrin aldatdığı minlərlə vətəndaş var. Torpaqları zəbt edənlər də var, bunu qəbul edirəm. Qəbul etsəm də hərçənd bilirəm ki, arxasız adam torpaq zəbt edib sata bilməz. Mən isə arxasızlar və sadə cəmat barədə danışıram. Onlar havadan ev tikməyib, havadan torpaq almayıb. Biri satıb, biri alıb. Vəzifəli şəxslə şirinlik müqabilində tikintiyə göz yumub, onu sənədləşdirmək üçün əlini ağdan qaraya vurmayıb. Bu hal vətəndaşa sərf edib ki, daha ucuz qiymətə torpaq əldə edərək ev tikib, balalarının, ailəsinin baş üzərində el arasında deyildiyi kimi bir dam qaraltsın. Satan zəbt etdiyi torpağı satara qaydiyyatı vəzifəli şəxslə bölüküb qazanc əldə edib. Bu proses onunliklərlə davam edib və davam etməkdədir. Çünki alternativ çox zəifdir, bahadır və həyata keçirmək məşəqqətlidir. Hakimlər bu cür məhkəmə işlərində vətəndaşların yanında olmalı, ciddi araşdırmalar aparmalı, tələskənliyə yol verməməlidir. Ola bilsin ki, bir vətəndaş dırnaqarası fərasətli davranıb və özünə el arasında deyildiyi kimi daşdan keçən sənəd düzəldib. Məhkəmənin işi isə daşdan keçən sənədi təsdiq etmək yox, həqiqətləri üzə çıxarmaqdır. Bir sıra hallarda təcrübəsizlikdən və ya özünü çətinə salmamaq naminə az qalan notarius rolunu oynamaq kimi hallar yaranır. Bəzən isə həqiqətlər o qədər çılpaq olur ki, daşdan keçən sənəd belə mahiyyətini yitirir, amma yenə də məhkəmələr o daş keçən sənədi əsas götürür. Bu halda isə ədalətli mühakimə prosesi pozulur. Bunu yol verilməz hesab edir.